Övlad Allahın insana bəxş etdiyi ən böyük əmanətdir. Hər bir uşaq təmiz fitrətlə dünyaya gəlir. Bu fitrət iman və xeyrə meyillidir. Lakin onu qorumaq, istiqamətləndirmək və saf saxlamaq valideynin üzərinə düşən ilahi məsuliyyətdir. Təhrim surəsi 6-cı ayədə buyurulur: Ey iman gətirənlər, özünüzü və ailənizi cəhənnəm odundan qoruyun. Bu ayə ailə başçısının təkcə maddi deyil, mənəvi rəhbər olduğunu bildirir. Ailəni oda aparan səbəb günah, qurtaran vasitə isə tərbiyədir. Tərbiyə uşağa təkcə nəyin haram və halaldan ibarət olduğunu öyrətmək deyil, onu haqqa aşiq, batilə nifrətli bir qəlblə böyütməkdir. Peyğəmbər sallallahu buyurur: Valideynin övladına verə biləcəyi ən gözəl miras gözəl tərbiyədir. Bu hədis göstərir ki, uşağa qoyulan ən dəyərli sərvət nə ev, nə mal, nə də mirasdır. Ən qiymətli miras əxlaq və imandır. İslam tərbiyəni uşağın doğulmasından yox, doğulmazdan əvvəl başlatmağı öyrədir. Valideynin halal ruzi ilə qidalanması, təmiz niyyəti və pak həyat tərzi uşağın ruhuna təsir edir. Peyğəmbər sallallahu buyurub: Halal ruzi ilə qidalanan bədəndən salih övlad dünyaya gələr. Uşaq dünyaya gəldikdən sonra isə ilk müəllimi anadır. Onun qucağı uşağın ilk məktəbidir. Ana sevgisi və əxlaqı uşağın ruhunda ömürlük iz buraxır. Atanın davranışı isə ədalət, təmkin və mərhəmət dərsidir. Uşaqlar valideynlərin dediklərinə deyil, gördüklərinə inanır. Ona görə də tərbiyə təkcə nəsihət deyil, yaşanmış örnəkdir. Tərbiyə bir dəfəlik əməl deyil, ömürlük müşayiətdir. Uşaq böyüdükcə onun anlayışı dəyişir, amma valideynin rolu heç vaxt bitmir. Tərbiyə sevgi ilə yoğrulmuş məsuliyyətdir. Uşaq Allahın bizə bir məktubu kimidir. Biz o məktubu necə oxuyuruqsa, gələcək də o cür yazılır.